Həsənağa Turabov, yəqin ki, bu ad və soyad bəs edir ki, tamaşaçı onun kino və teatrda oynadığı yüzlərlə obrazı hatırlasın. Bu video materialda sənətkarın uğurlu fəaliyyətlə yanaşı, faciəli həyatına da toxunacağıq. Əlimdə ixtiyar olsaydı, sənin dilini boğazından çıxartardım. Evləri dram teatrının yanında yerləşdiyi üçün Həsən uşaqlıqdan teatrla maraqlanıb. Atasının etirazlarına baxmayaraq, o, məktəbi bitirdikdən sonra Azərbaycan İncəsənət İnstitutuna daxil olub və 1960-cı ildə aktyorluq ixtisası üzrə təhsilini başa vurub. Elə həmin ildən görkəmli rejissor, xalq artisti Adil İskəndərovun dəstəyi ilə Azərbaycan dram teatrında fəaliyyətə başlayıb və ömrünün sonuna qədər bu teatrda çalışıb. Əgər bugün qılınclarımızı birləşdirməsək, sabah ya sən məhv olacaqsan, ya mən. Haqlısan. Ya xəlifənin qara bayraq altında sən məhv olacaqsan, yaxud xürrəmlərin qırmızı bayraq altında mən. Həsənağa Turabov məktəb illərindən Solmaz adlı qızı sevir. Sonradan bu sevgi daha da güclənir. Lakin Turabovun həm aktyor, həm də bakılı olması bu sevdaya mani olur. Mamam Qarabağlıdır. Qasım bəy Zakir nəsindəndir. Babam Bakılıdır. Nəsə, indi qəribə gəlir, razılaşdılar bunların sevgisinə. Narazı olmadılar, razı oldular. Son birdən nəsə atası rəhmətli babam dedi ki, anama, səni vermirəm ona. Dedi, niyə? Dedi ki, Bakılıdır. Biz Bakılılara qız vermirik. Birdən birə. Babam da anamı qədər çox istəyirdi ki, anamı, ya, mamam danışır ki, dərsdən evə gətirəndə pəncərəsinin altında dayanırdı, baxırdı ki, sartana dayanıb baxırdı ki, mama pəncərədən çıxacaq, baxacaq. Yəni, belə istəyirdi olardı. Sonra nişanlandıqdan sonra mamam deyib ki, atama ki, bəs deyəsən bizdinki, bizi ayıracaqlar, nəsə narazıdırlar. Valideynlər Solmazı başqa adam ərə vermək istəyirlər. Solmaz xanım isə heç kimə heç nə demədən Turabova qoşulub nigah idarəsinə gedir. Onlar özlərinə yüngülvari toy da edirlər. Daşqın, Yalçın və Sevinç adlı övladları dünyaya gəlir. Anamana soruşuram ki, bəs necə risk elədin, getdin, mənə maraqlıdır. Deyir ki, o vaxt ki, elə təmiz istəyirdi, elə istəyirdi ki, onda da məndə də, biz başqa şey fikirləşməyirdik. Anamın bir çamadanı var idi, mamam tələbə idi. Tələbə yox, işləyirdi mamam, cavan idi. Deyir ki, kitablarım var idi. Kitablarımı yığdım, getdik. Elə o çamadanla da biz ailə qurduq. Yəni, heç nəyimiz yox idi. Tələbə nə olacaq? Aktyor nə olacaq? Cavan idi xanım. Belə şəraitimiz də yox idi. İki qardaş, bir bacıyıq. Evdə ən ərkəyim mən olmuşam. Atam həmişə mənə deyirdi ki, qardaşlarıma, evdə bacınızı incitməyin, bacınız nə kaprizlərinə dözün. Onlar da doğrudan da. Onları vururdum, özüm ağlayırdım. Onlar da deyirdilər ki, biz neyini toxunmuruq, ona öz-özünə ağlayır. Mən küçəyən idim. Atam ərkəyim böyütmüşdü məni. Həsənağa Turabov bir sıra bədi filmlərdə, o cümlədən televiziya filmlərində maraqlı və unudulmaz surətlər yaradıb. Yeddi Oğul İstərəm filmindəki Gəray bəy obrazı onun ən yadda qalan rollarındandır. Həmin filmin sonluğunda ssenariyə görə Gəray bəyi Bəxtiyar öldürməli idi. Lakin aktyor rejissora deyir ki, bəyi komsomol vurmamalıdır, o özünü vursa daha yaxşı alınar. Çəkiliş heyəti də onunla razılaşır. Deyir. Sarı Şəmistana de ki, öldürdüm Gəray bəy. Qanına qəltan elədim. Yenişbirinci ildə o kino çəkiləndə həmin ildə mən adın olmuşam. Deyirdim, mənə xoşbaxt deyirdim ki, mənim qızım olub. Orada da Humay, onun qızı. Ona görə istəyirdi ki, mənim adımı Humay qoysun. Nəsə fikrini dəyişib sevinç qoydular. Neçə illər keçdi, mən yadıma gəlir ki, mən 5 yaşım vardı, 6 yaşım vardı, nənəm olurdu 5 mərtəbənin yanında, arxasında, teatrın yanında. Mən balkona çıxanda uşaqlar mənə deyirdilər ki, həyət uşaqlar, Humaysan, Humaysan. Mən hələ dərk eləmirdim ki, kinoya baxırdım. Dərk eləmirdim, atam mənim aktyordu, onda uşaq idim, elə-belə baxırdım. Mənə deyirdilər ki, sənin atan Gərəb bəy Humayı sənin üstündə öldürdü Cəlalı. Mən həmişə ağlırdım ki, mən kim öldüm, mənim kim üstündə kim uşaq idim. İndi görürəm ki, yadıma düşür uşaqlıq xatirələrim. Ki mənə belə deyirdilər. İndi başa düşdüm ki, mənə niyə elə deyirmişlər.
1987-ci ildə Həsən Ağa Turabov uzun illər işlədiyi Akademik Milli Dram Teatrının direktoru seçilir. Çoxları onu həddən artıq əzazil, rəhimsiz biri kimi təsəvvür edirlər. Əslində isə o elə deyildi, sadəcə nizam insamı çox sevirdi və öz işində yetərincə məsuliyyətli idi. Bütün bunlarla yanaşı gənc aktyorlara hər zaman dəstək olurdu. Teatrda həm direktor bədii rəhbər idi, həm də Teatr Xadimlər İttifaqının prezidenti idi. Həm də ictimai xadim idi, SSRİ Ali Sovetinin deputatı idi. Bilirsiniz, biz ona Həsən Ağa deyirdik. Amma onun əsl adı Həsən idi. Və bizdə teatrda iki Həsən var idi. Bir Həsən Ağa Salayev var idi, bir də Həsən Turabov var idi. Həsən Ağa Salayev dünyasını dəyişəndən sonra biz Həsəni Həsən Ağa kimi, ağa kimi təqdim elədik və ona müraciət Həsən Ağa kimi müraciət elədik. Həmişə qapısı açıq olub Həsən Ağanın. O, bəzi adamlar kimi qapısını heç bağlamazdı. Açıq olardı. Girərdin, sözlü deyərdin, arzulu deyərdin. Bacardı qədər onu o dəqiqə əlinə atardı telefona, istər adi telefon olsun, istər dövlət telefonu olsun. O zəng eləyərdi və məsələni həll eləyərdi. Deyirlər ki, böyük sənətkarlar övladlarının onların yolunu davam etdirməsinə icazə vermirlər. Səhnə həyatı nə qədər cazibədar olsa da, bir o qədər çətin və əziyyətlidir. Nə qədər qəribə olsa da, Turabov övladlarının onun yolunu davam etdirməsinə razılıq verib. Belə ki, onun hər iki oğlu həm Yalçın, həm də Daşqın Azərbaycan İncəsənət Universitetini bitirib. Aktyorun böyük oğlu Daşqın polis olmağa qərar verəndə atası narazı olub. Nə qədər çalışsa da, onu fikrindən yayındıra bilməyib. 1997-ci ildə Siyəzəndə xidmət edən Daşqın 8 mart günü ailəsinin yanına gəlir. Bacısı ilə görüşəndə ona deyir ki, istəyirəm bir neçə gün Bakıda qalım və rayona getməyim. Amma sonra fikrini dəyişir və gedir. Martın 10-da əməliyyat zamanı cinayətkarın açdığı atəşdən vəfat edir. 8 martda anamla mənə qəşən bir gül bağlatdırdı, gətirdi, təbrik elədi. Mən bilsəydim ki, o gedib belə olacaq, mən özümü bağışlaya bilmirəm onu ki, mən ona gələ deyədim, getmə. O elə qardaşı idi ki, Yalçın da qardaşım, Daşqın da elə qardaşlardı ki, doğrudan mən ürəyinə deyə bilərəm ki, məni ana kimi, mən kiçiyəm olardı, amma məni elə çox istəyirlər ki, bacım dedi, söktardı, məni ana kimi baxırdılar. Əməliyyata gedəndə orada branjlet giyməyib. Deyib ki, mənə güllə atmayacaq, özünə uverin idi Daşqın. Həmin anda orada, deməli, evin qabağında danışırdılar ki, turba olub, ya ki, qaz turbası olub, nəsə belə turba olub. Bu gülləni atanda, bunlar hamısı oturub yerə, Daşqından başqa. Dizlərinin hamısı əzi idi. Güllələr hamısı Daşqına dəymişdi. Daşqın qışqırmışdı ki, ölməm, vurmamışdan qaba demişdi, atma gülləni, Kərbəlaydı gələn. Eşitməyi bilmirəm, nə olub, atıb güllərini, altısı da dəyib Daşqına. Bizə zəng gəldi ki, qardaşıma evə zəng gəldi ki, Daşqını vurublar, təcili Bakıya gətirmək lazımdır. Atam da oturub televizor var, dedi ki, necə vurublar, təzə gedib, nə vurublar, bəlkə şayədir, yalandır. Zəng edilər ki, yox, yalandır, bəs vurublar Daşqını. Çoxlu qan itirib, onu Bakıya gətirmək lazımdır. Atam dostlarına zəng elədi. Dedilər ki, Turabov, narahat olma, biz indi gedərik, gətirərik onu tez. Hazırlaşırdı çıxmağa, üstündən bir yalan olmasın, bir yarım saatdir, bəlkə tez. Zəng elədilər ki, Daşqın keçinib. Daşqının ölümü hamısı sındırdı. Söz vermişim, ağlamayacağım. Çox intervyular vermək istəmirəm ki, tarix yəni qayıdır, o vaxtlara qayıdıram. Çətindir mənə. Atam o moment, o həmin anda ürəyi tutdu, oturtdular divanda. Atam ağ bağ idi, heç nə ürəyə düşmürdü. Tez skoru çağırdılar, həkimlər,
Əmim rəhmətə gedib indi, əmim, dostları, Azər müəllimə zəng elədi, hamı yığışdı, gəldi ki, neyəsənə? Atam elə vəziyyətdə idi ki, dostları qorxdular ki, indi kişi gedər əldən. Sonra dostları, əmim getdilər Siyəzənə, görsünlər, nə hadisə baş verib, necə olub. Papam da getmək istəyəndə qoymadılar ki, sən bu vəziyyətdə çıxa bilməzsən, biz sənə risk eləyə bilmərik. Getdilər. Öz maşını ilə getmişdi Daşqın. Qəribi orasında dedi ki, Daşqın, ya qardaşım da getmişdi. Yalçın istədiyi maşını xoda salsın, gətirsin. Daşqın hələ tabutunu gətirməmişdi. Maşını da düşünmürək. Daşqın tabutu gətirəndə maşın xoda düşdü. Elə yəsiylə görük. Anamı məni qoymadılar getməyə. Mənə deyəndə Daşqın ölümünə inanmadım. Siz inanırsınız, tabutun gətirəndə biz atamın evində olurdu. Mənim aşağı düşməyənlə qalxmam, saçım ağardı. Mən gördüncəm, qonu adamlar vardı bizdə, gördüm, hamı mənə qəribə baxır. Mən özümü tanımadım, baxdım güzgü, dedilər, nə olubsan? Gördüm, saçım ağab baxdı. Qardaşım necə qışqırmışam, necə ki, heç bir ailə ilə dərd görməsin. O dəhşət şeydir. Oğlunun ölümünə qədər səhhətindən şikayətçi olmayan Həsənağa Turabov sonradan ciddi xəstəliklərlə üzdə qalır. Oğlunun həyatda olmaması ilə barışmayan aktyorun ürəyi zəifləyir, şəkər xəstəliyindən əziyyət çəkir. Hər gün ailəsindən xəbərsiz, gizlin-gizlin Daşqının qəbrini ziyarət edir. Atam Daşqına sonra ürəyi pisləşdi, onu İrana göndərdilər şunçirviz olunma ürəyini. Həkimlər dedilər ki, yaxşı olacaq. Yəni, damar tikiblər ürəyinə, yaxşı olacaq. Ayağına, rəhmətə gedməmişdən qalır, mənə deyir ki, sevinç, ayağıma bax, ayağını göstərdi. Şıram yeri sağalır, yaralarım sağalır. Elə bil, ondan iki gün sonra rəhmətə getdi. Otururdu divanda, Daşqın şəkilini divara vurmuşdu, göz qabağına. Otururdu, danışırdı bizimlə, söhbət edirdi, amma fikri görürdüm oradadır. Dostlar deyirdi ki, xəbərimiz var, Turabov işdən çıxanda 17 gecə gəlir, hər gün gedir qəbr üstə. Azər müəllim qoymurdu, ölə olurdu ki, Azər müəllim özü gətirirdi, İlham müəllim özü gətirirdi ki, o özü gedəndə maşını ilə gedirdi qəbr üstə, mütləq gedib otururdu orada. Bizə demirdi. Daşqının o ölümü ona çox pis təsir elədi, olduqca. Hamımıza təsir elədi, amma buna bir ata kimi çox pis. Çünki çox ailə canlı bir insan idi bu. Ailəsini çox sevirdi. Və o devirdə də onda artıq ürək xəstəliyi var idi. Və o iki dəfə İrana getdi. Orada müalicə aldı, əməliyyat olundu. Amma təsiri, bilirsiniz, hətta o Allah rəhmət etsin, Daşqının ölümü olmasaydı, bəlkə də Həsən ağa daha çox yaşayardı. Onu öz cavanlığına oxşadırdı. Qaraya bəy oxşadırdı. Daşqın onun gəncliyi idi elə. Ona görə onu çox bağlanmışdı. Yalçını da istəyirdi, məni də istəyirdi. Amma Daşqını biz hamıdan özümüz çox istəyirdik. Özü istəmirdi yaşamaq. Öz dərmanları istəmirdi içməyə. Hər dərmanları, o Əli Məmmədoviç gəlirdi ona, baxırdı, dərmanlarını vaxtında deyirdi, iç, deyirdi. Deyirdi ki, içməyin mənasını da yaşamağın mənası itirmişdi. Ona görə özü də dərmanlarını içmirdi ki, yaşasın, istəmirdi siz deyən yaşasın. Tələsirdi elə bil ki, Daşqın nəsə elə bil, hamızı, necə deyim, marağı, həyatdan belə elə solmuşuq ki, həyatdan. Elə bil, hər şey elə bil, diyandı, Daşqının vaxtını vurulan gündən, bizim həyatımız deyəndə hamımız. Oğlu həlak olandan sonra qızı Sevinç yeni doğulan oğluna qardaşı Daşqının adını qoyur və həyat yoldaşının razılığı ilə oğlunu Turabov soyadı ilə yazdırır. Həmin ildə Daşqın adını oğlum oldu. Mən çox stres keçirdim uşaq olandan sonra. Belə, nəsə elə beynimdə Daşqın idi o mənim oğlum. Qardaşımı görürdüm. Dedim ki, evdə ki, biz onun adını qoyacağım. Dedilər ki, olmaz, ölənin adını qoymaz da. Qohumlar, babam, mamam. Dedim, qoyacağım. Dedilər, Quran tapşırmaq lazımdır elə şeydə. Mənim nə inirsə eləyim, qoyacağım.
Daşqın adını koydum. Dedim ki, Daşqın adı koyulanda gerek familiyada Turabov olsun. Mən öz familiyamda kalmışam. Düz ailə qurmuşam, öz familiyamda saxlamışam. Yoldaşıma dedim ki, o Daşqın olsa, gerek familiyasında Turabov mütləq olmalıdır. O da heç nə demədi, dedi, necə istəyirsən, sənə necədir, mən də razıyam səninlə. Elə qoyduq Turabov, Daşqın Turabov oldu. Yadıma gəldi, indi dedim, balacaydı, işdən gəldim, gördüm, əlində nəsə var. Dedim, nədir o? Dedi ki, baxmam, baxdım, gördüm mənim duxularım. Gedib vurub xalçanın üstünə. İstədim, qışqırım, tüm baxdım, gördüm ki, elə verir ki mənə duxunu. Yəni, elə belə lazımdır. Ondan sonra da hirsim soydu. Yəni, atam da qoymurdu, dedi, nə eləyir? Düz el, başa sal onu. Dedi, qızım, qışqırmaq olmaz, döymək olmaz. Ancaq başa sal. Elə başa sal deyə dedi, oradan da hər şeyimi ona başa salardım. Vurmaq yox idi bizdə. Deyirdim, Daşqın, ama hər şeydə izah eləyirdim ona. Belə də başa düşürdü. Deyirdi, ürəyim ağrıyır. Onu vuranda elə bil, ürəyim partlayar bu saat. Ona toxunma. Bak, elə idi. Hara gedirdi, özünü aparırdı. İndi aparmasın. Hara, deyirdim, ay, ona, harada nə vaxt gəlirdi, əlində bir şey alırdı. Deyirəm, niyə, nədir bu? Deyir, Daşqın almışam, sən almamışam ki. Yəni, o da deyirdi ki, ay, baba, nə almışam mənə? Yəni, elə öyrətmişdi onu özünə. Həsən ağa Turabovun ən böyük arzusu qaca rolunu ifa etmək olub. Bu rol üçün də ciddi hazırlaşırdı. Amma ard-arda baş verən hadisələr onu sənətdən soydur və qacarı ifa etməkdən imtina edir. Özüm pis eləyirdi. Teatrda az gedirdi. Hazırlamışdılar belə bir tamaşanı. Dedilər ki, Allah mənə səbir versə, Allah mənə biz sağlamlıq versə, mən oynayacağım. Doğrudan da qismət olmadı. Hazırlamışdılar. Yadıma eşitmişdim mən onlardan ki, qacarı oynamaq istəyirdi. 2000-ci ildə aktyor ürəyindən əməliyyat olur. Lakin vəziyyəti yaxşılaşmaqdan daha da pisləşir. Beləliklə, sənətkar 2003-cü il fevralın 23-də uzun sürən xəstəlikdən sonra dünyasını dəyişir. Anamla oturub söhbət elədi, bir dəfə dedi ki, ay, olmaz, elə darıxıram Daşqın üçün, birdən. Dedi, birdən ölüb eləsəm, elə bir hiss eləmişdim, məni Daşqın, məni Fəxri xiyabanda bastırmayın, məni Daşqının yanında. Mən deyim, ay, bu nə danışıqdır, kim ölür indi? Daşqın yanımda oynayırdı o bir otaqda, indi için yadımdadır. Atam özünü yaxşı hiss eləyirdi, çox yaxşıydı. Dərmanlarını atmaq istəmirdi ki, yaxşıya niyə atıram dərmanlarımı. Gəldi otağa, Daşqın dedi, Daşqın. Da bilmədiyi Daşqın, nəvəsi Daşqını çağırıb, yoksa o böyle Daşqını görüb. Elə o anda da rəhmətə getdi. O necə deyim, o getdi o sərəmdə, o gərar bəy divara yaxınlaşır, yapışırıb. Bu şəkildə, bu şəkildə, bu vəziyyətdə. Deyandı, Daşqın, durdum, qışqırdım ki, papa, Daşqın burada, gördüm, baxır üzümə, yıxılmaq istəyir, tutdum. Dedim, papa, nə olub sənə? Belə baxdı, orada bildim, keçinib. Aktyor vəfat edəndə sənət dostları və rəsmi qurumlar onun harda dəfin olunması ilə bağlı müzakirələr aparırlar. Amma ailə üzvləri bütün müzakirələrə son qoyaraq, Daşqının dəfin olunduğu Qurd Qapısı qəbristanlığını seçirlər. Rəhmətə getdi, gəldilər ki, bəs Turabı aparaq dəfin eləyək Fəxri xiyabana. Mamam dedi ki, yox, özünün arzusudur ki, oğlumun yanında, mən oğlumla uzaq gedə bilmərəm. Dedilər, yox, biz hazırlamışıq Fəxri xiyabanı, ora aparmalıyıq. Onda əmim dedi ki, abi, siz gördünüz, abi, dedi ki, oğlun yanında. Onda əmim hissləndi ki, yəni, dedilər, axı, çatdırmarıq. Orada da hazırlayıblar yeri. Dedi, mümkün deyil. Ona əmim hissləndi. Yəni, biz dedi, axı, biz dedi ki, oğlun yanında. Fəxri xiyabanda yox. Hər həftə gedirəm, mamam, anamı qoymuram. Anam yaşlıdır, istəmirəm, stres keçirsin. Demək olar ki, hər dördüncü gün gedirəm. Qəbirinə gül qoyuram, əlimdən gələn eləyirəm. Ancaq evə gələndə görürəm ki, nəsə elə bir qaldı orada. Amma ora gedəndə elə bir rahatam. Atam orada qalır. Evə gəldi, elə bir nəsə qalır. Yarım çıxışı.